Ayba. Deyirəm, heyif deyil bizim məhləmə. Məqəssal, bu dağlar məhləmə sən. Ala bunlar tarix deyək. Dadının deyirsən nə qədər yaşı var, ala buna bax, buna bax, buna bax. Can, can, gördü. Yoxsa indi, bu nədir ala? Bilmirsən, qaladı, nədir bu? Kimdir ki ala bunu burada, nədir kimlə bu? Mən benim ala nədir kimlə? Mənə bax. Də gedə öyrənə görə kimdir bizim məhəlləyə girib başa düşdü. O öyrənə. Çüşəy olmamalıdır məhəllədə. Amma bizim məhəllədir ya ata. Aa. Sağda boş deyim, xəmədini qoy o tərəfə. Ha, seninlə oynayım, oyuncaqdır. Arasay, gəl bunu götür. Qadaş, bir dəqiqə olar səni. Buyurun. Maqsud 16, yasamalda ağıllı ol. Hə, siz burada neyinirsiniz? Biz burada yasamalda Maksi Azın filiallaşmışıq. Ola, bizim məhələdə. Bəli. Bizim məhəllədə qaranquş göydə uçmur ki, adında quş sözü var. Hədi. Sən burada kakoynibut mağaz açırsan? Üzr istəyirəm, kakoynibut ya? Maksi Az. Nə danış? Ataş, adın nədir sənin? Maksud. Aa, Maksud. Kim olursan o? İşte sən ha, yadında saxla demək. Yasamalda ağıllı. Ana! Mən sizə bazıvalet eləyə bilmərəm ki, rastda yəni perikadit eləməyimizi, mozluğumuzda sazıda dəliyəsiniz. Başa düşdün, kesinlə qımacit eləmi mənəsin. Sağartaram peronu, kiçik qadramıza brasat eləyərəm pola. Bir haftar et eləm qulaqlarımıza dıqat eləsin. Dur, basın, dur, qədəs. Valla bu bizim özümüz sükürdü ki. Atar, elə bildi, tüyoysan, atamcanı. Qədəşim, sağ otur, qədəş, bir günlük verə bilərsən, toya gecəm. Aşsa, sabah qeytərəm. Mənim sənə kimi qərdişim olsaydı, özüm 13 daşa dəliyərdim, düşdüm. Mənim qərdişim bilirsiniz kimdir? Aa, mənim qərdişimin xətrində kim deyir, aha burda? Mənim qardaşım. Nə deyəsən? Ha, o. Aa, gedin atlı xət edin, bu xadını oynayın. Aya, Samalda təzə filialınız açılıb, mənə niyə demişsin? Biraz borkalarda başım açılır. Mənəmizə xoş gəlmişsiniz, xeyirli olsun. Maşallah burada hər şey var ha. Ha, evin kubçasından başlayın. Necə? Ev üçün hər şey var. Sən də maşallah elə sözdən söz tutursan ha. Sən də baxışdan qaqaş göz tutursan. Hə, onda tut gəldi. Tutdu, rey, alçanın sezonudur, burad. Alçı yiyib sifətli turşudursan. Ələkbər qaqaşım məni yorursan. Dəqədə bir sözdən söz tutursan. Qərdişim sən sifətli turşudursan. Təkrar. Ver məhkəməyə. Şəhərdə çoxdur dükanlar bu dağa. Düşsən əgər maksasın sorağa. Alışverişsin gəlməklə uzağa. Maksı azın biri də yasam aldadı. Və istəyirsən bizim filialdadı. Maksı azın biri də yasam aldadı. Və istəyirsən bizim filialdadı. Və istəyirsən bizim filialdadı. Mənim beynimdə vardı mincir xəyal. Qərdişim sən vermədin imkan vadal. Ələkbərə verməliyəm mən sual. Çağır görün nə tədi, sonuncu zəngin sesi. Çağır görün... Maksı azın biri də yasam aldadı. Nə istəyirsən bizim filialdadı. Nə istəyirsən bizim filialdadı. Deyə bilmirsənsə deyən qalaqda. Bu tükan axda mən deyirəm bu haqda. Bu dükandan mən deyirəm bu haqda. Yaxşı televizorlarımız aşağıda. Soyducular da yuxarı zaldadı. Soyducular da yuxarı zaldadı. Maksı azın biri də yasam aldadı. Nə istəyirsən bizim filialdadı. Maksı azın biri də yasam aldadı. Nə istəyirsən bizim filialdadı. Mən deyən o səsi düz sağ atmadın. Ondan da beş betərdi. Sonuncu zəngin səsi. Çağır görün nətərdi. Sonuncu zəngin səsi. Ha, maksı azın biri də yasam aldadı. Maksı azın biri də yasam aldadı. Ha,
Mən səndən ələkbər qalmadım dala. Nış salmısam maqsudu haldan hala. Sən əlindən gəlmirəm mən yasamala. Qorxuram rivnalat əliyərlər sənə. Baxanda bir civat əliyərlər. Rekla, yemə iki. Haber apelyasiya, nə olsun? Bu meyxananın davamını gətir. Özünü video ilə çək, şəhərlərdə paylaş. Ən çox baxış toplayan video müəllifi Maksas tərəfindən hədiyə qazanacaq. O, qədiş, nə yaxşı saadın var? Bu və qədişin taxsın, sabah 14:30-da səndədir. Saat, saat deyib nəsi yalvarırsan? Çağır görüm nətər, sonuncu zəngin səsi. Ha, üç. Ardı var.